hökmedir erşe bir ulduzlu hilal, seyrine dal. Parlasın gözlerin ulduz kimi ey qavşı hilal. Külə döndüm sənə olsun deyə qismət bu qürur. Cismimi büsbütün ateş bürüdü, ruhumu nur. Kükrədim fırtına tək, gah o yana, gah bu yana. Qoymadım doğma səmalarda ögey yel dolana. Can quşum tərk eləyincə bədənin dar qəfəsin, elədim aləmi dar düşmənə, kəstim nəfəsi. Tutduğum zirvədən ötürüydü həyata gəlişim, kəsə getdim yolumu, qalmadı dünyada işim. Mən bəqa aşiqiyəm, yoxdur fənalıqla aram. Almışam aləmi ağuşuma, hər yerdə varam. Ocağın sönsə odam mən, evin od tutsa suyam, səndən ayrılmamışam, hər nə görürsənsə oyam. Ruhumun qüdrəti ruhundadır, dik tut başını, ağlama, saxla zəfər müjdəsinə gözyaşını, qoyma nəm çəkməyə kipriklərini qeydinə qal. Qalıxı binnən belə xəzri saçına çəksə sığal, əyilib öpsə üzündən gilavar bil ki mənəm. Bir zaman həmvətən idim sənə, indi vətənəm.